Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 81 nömrəli məktəbin yaxınlığında 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Ev yerdən 9-daş kürsülü və qoşadaşdır. Qaz, su, ışıq daimidir. Ətraf tam yaşayışdır. Kanalizasiya sistemi mərkəzidir. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Zirzəmisinə iki tərəfdən keçid var. Kommunal və kombi xətləri çəkilib və daimidir. Ətraf tam yaşayışdır, yolu asfaltdır. 118 nömrəli marşrut yoluna da yaxın məsafədə yerləşir. Qiyməti 75 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olaq evə. Bura evin balkonu. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə qonaq otağı yerləşir. 4-ün 6-50-yə inşa olunub. Dəhlizdən sağda mətbəx yerləşir. Pəncərə səyətə baxır. Mətbəxdən balkona çıxış var. Mətbəxdən sonra dəhlizdən sağda bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci otaq, 4-5-ə inşa olunub. Və dəhlizdən solda isə üçüncü otaq yerləşir. Burada hamam və sanitar qovşaq ikisi birlikdə, yer istif oldu. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 118 nömrəli marşrut yolunda 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır. Qaz, su, ışıq daimidir. Kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Ətraf tam yaşayışdır. Qiyməti 75 min manat, real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.